Deyir ki, bəndə, mən sənə görə 6000 illik bəndəmin qapımdan qovmuşam şeytanı. Mən sənə görə onu qovmuşam. Onun mənimlə problemi yox idi, sənlə problemi var idi. Mən onu qovandan sonra sən məni atmışsan, getmişsin onun qapısına. Bir dənə də hədisi mən deyim. Çox qəşəng. Deyir ki, İlahi və Rəbbim, bəndə sən məndən elə davranırsan ki, tutaq ki, mən sənə bir dənə bir çətinlik göndərəndə, car çəkirsən, hamıya danışırsan. Amma sən bura günah göndərsiz, mən məliklərə demirəm. Sədi Şirazi Gülüstanın əvvəlində deyir, onu deyir, bəndə ki, pislik eləyir, çox israrla pislik eləyir, Allaha duyulur, Allah qəbul eləmir, baxmır üzünə. 2 dəfə, 3 dəfə Allah mələklərinə deyir ki, ya mələikəti, qəd istəhiyyəytu min abdi, və leysə ləhu qeyri, fəqəd qəfərtullah. Ay, mənim mələklərim, utanıram onun dualarından, o məndən başqa hissəsi yoxdur, bağışlayıram onu. Belə bir Allaha olan ümid